Dilimizdə uşaqlarla bağlı işlədilən sözlərin sayı çoxdur. Ötən dəfə yeni bir söz qarşıma çıxdı. Ciyərgüşə. Mirzə Ələkbər Sabir, Mirzə Fətəli Axundzadə bu sözü öz əsərlərində istifadə ediblər. Ciyərgüşə çox sevimli övladı bildirmək üçün istifadə olunur. Adətən evin tək uşağı haqqında danışılarkən ciyərgüşə kəlməsinə rast gəlinir. Amma bu sözə oxşar bir başqa sözü daha tez-tez eşidirsiniz. Ciyərparə. Və ciyərparəni eşidəndə artıq onun mənasını da başa düşürsən. Övlad valideynin canından bir parçadır. Ciyərgüşədir. Canımızın parçası olan uşaqların hər zaman sağlam və güclü olması arzusuyla hələlik.